Azərbaycanda qəzetlərin durumu hansı yerdədir və nəzərə alsaq ki, Prezidentin fərmanına əsasən Azərbaycan Respublikası Medianın İnkişafı Agentliyi də yaradılıb. Sizin fikrinizə nəsə dəyişəcəkmi? Bilirsiniz, yəni bütün yeni yaranan təşkilatlara təbii ki, ilk növbədə xeyir dua vermək lazımdır. Yəni KİVDF artıq çoxdan ömrünü yaşamışdı, qurtarmışdı. Xüsusən bütün istimaiyyət arasında olduqca mənfi imicə malik idi və həmin imicin də nəticəsi artıq KİVDF-nin əvvəlki rəhbəri Vüqar Səfərlinin bugünkü həbsidir. Yəni narazılıqların bu məntiqi nəticəsidir. Hamı bilirdi həmin qurumun əvvəlki rəhbərinin hansı işlərlə məşğul olduğunu. Amma o ki, qaldı qəzetlərin indiki durumuna, təbii ki, vəziyyət acınacaqlıdır. Yəni həmin o KİVDF-dən indiki, yəni KİVDF-dən yardım almadan faktiki qəzetləri ayaqda saxlamaq mümkün deyil və bu da obyektiv, subyektiv səbəbləri var. Əgər mənim fikrim bilmək istəyirsə, mən belə hesab edirəm ki, qəzetlərin satışı ilə bağlı problemləri ən azı bir qismini həll etmək mümkündür. Abunə və satış sistemindəki problemləri aradan qaldırmaq olar. Mən yenə də başa düşə bilmirəm ki, niyə metro stansiyalarında qəzet satılmır, böyük otellərdə qəzet satılmır, böyük marketlərdə qəzet satılmır, azalan reyslərində niyə qəzet yayılmır. Yəni, bunlar hələlik problemlərin bir ilkin qismidir. Amma Medianın İnkişafı Agentliyindən isə, yəni ilk növbədə onu gözləyirəm ki, bunlar tutaq ki, qəzetlərə münasibətdə biznes plan siyasətinə keçsinlər. Tutaq ki, qəzetlərdən müəyyən biznes plan tələb etsinlər və həmin biznes plan əsasında işlərimizi quraq. Biz həmin planda hansı maliyyə hesabına, yəni qəzeti haralara qədər qaldıra biləcəyimizi, istər tirajda, istər məzmunda, hansı keyfiyyət dəyişikliklərinə nail ola biləcəyimizi göstərək və buna da uyğun tutaq ki, həmin Medianın İnkişaf Agentliyi vəsait ayırsın. Təbii ki, əgər bu işlərə normal şəkildə yerini yetirə bilməyəcəksə qəzet, sayt, o maliyyəni kəssin, yəni hesabat tələb etsin və maliyyəni kəssin, amma eyni zamanda bu işləri daha yaxşı yerini yetirənləri isə bir qədər də pulunu artırsın, onun imkanlarını genişləndirsin ki, nəhət həm jurnalistlər öz o fəaliyyətinin nəticəsini görsün, həm də ümumiyyətlə hər bir media qurumu daha çox iqtisadi azadlığa malik olsun, yəni daha geniş imkanlara malik olsun. KİVDF-nin icraçı direktoru Vüqar Səfərli barəsində həbs qəti imkan tədbiri seçib. Sizin fikrinizə şəbəkə araşdırılmalıdırmı və daha həbslər davam etməlidirmi bu istiqamətdə? Əgər mənim konkret fikrimi bilmək istəyirsinizsə, mən hesab eləmirəm ki, təkcə Vüqar Səfərli və ya orada o jurnalistlərin binasından tikintisini həyata keçirən Portos MMC-nin rəhbəri ilə məhdudlaşır bu, yəni cinayətlərin sırası, şəbəkəsi. Daha dəqiq araşdırma halında belə hesab edirəm ki, Vüqar Səfərlini daim tərifləyən, onunla yoldaşlıq edən, onun ayırdığı maliyyə imkanlarından yararlanan bir çox başqaları da dəmir barmaqları arxasına düşə bilər. Sizin fikrinizcə bu tip məmurların mətbuatı bu vəziyyətə qoymasına səbəbi nə idi? Misal üçün, siz də qeyd etdiniz, qəzetlərin satışı çox azdır deyə. Bilirsiniz, yəni mənə elə gəlir ki, sadəcə bu nəzarət audit sistemi belə çıxır ki, yəni möhkəm olmayıb. Bu adam təxminən 11 il ərzində, 11 ildən də artıq bir müddət ərzində faktiki KİVDF-ni, yəni özünü şəxsi mülkiyyət kimi idarə edib, onun bütün maliyyə imkanlarının öz, belə deməyim ki, cibinə yönəldib, bütün deməzdim, amma yəni bir önəmli hissəsin öz cibinə yönəldib və bu imkanlardan, yəni faktiki vəzifə səlahiyyətdən aşmağına yararlanmaq imkanı qazanıb. Bəs bu müddət ərzində mənə maraqlıdır, niyə heç bir dövlət orqanı, niyə heç bir audit təşkilatı orada yoxlama aparmayıb? Axı, yəni elementar bir ciddi yoxlama ilə onun cinayətlərin izinə vaxtında düşmək və nəticədə hadisələrin bu qədər şişməsinə, yəni bu qədər dövlət pulunun yeyilməsinə imkan verməmək olardı. Ola bilərmi? Elə həmin araşdırma aparanlar da Vüqar Səfərli ilə birgə fəaliyyət göstəriblər, yəni? Buna o qədər də inanmıram açığı, yəni söhbət əgər audit təşkilatlarından gedirsə, yəni bəlkə də Vüqar Səfərli kiməsə, hansısa adama, şəxsə yol tapa bilər və bir başqa məqamın üstündə dayanmaq istəyirəm ki, Vüqar Səfərlini himayə edən Əli Həsənov idi, bildiyiniz kimi. Əli Həsənov onun belə deyim, arxasında dağ kimi durmuşdu və onun bu cür yəni qeyri-qanuni fəaliyyətlərinə yəni ən azı göz yumurdu və hərçənd ki, yenə də deyirəm, elementar yoxlama ilə bütün bu cinayətlərin içində vaxtında düşmək olardı. Amma auditlə və ya kimləsə Vüqar Səfərinin iş birinə gedib getmədiyi haqqında mən nəsə deyə bilmərəm, çünki bu sahəni açıq o qədər bələd deyirəm. Vüqar Səfərli ilə birgə çalışanlardan biri də Əli Həsənov idi və daha sonra Mətbuat Şurasının sədri Əflatun Amaşov. Sizin fikrinizcə onlar da mı Vüqar Səfərli ilə əlbirdir və onların da həbsi gözlənilir? Əli Həsənovun həbsi gözlənilə bilər və Əli Həsənov ümumiyyətlə yəni ölkə mediasının bu vəziyyətə düşməsində, yəni günahına görə həbsi haqq edib.
Amma mən Əflatun Amaşovun, yəni günahının olduğuna açıq inanmıram. Sadəcə Əflatun Amaşov təbii ki, bütün hallarda hadisələrin axarına müdaxilə eləməkdə gecikib. Bu sahənin problemlərini daha yuxarı səviyyələrdə qaldıra bilərdi. Yəni həm deputat millət vəkili statusundan, həm vəzifəsindən istifadə edib məncə daha münbit mühit yaranmasına, daha şəffaf mühit yaratmasına çalışa bilərdi, amma nəyə görəsə çalışmayıb, bunu artıq deyə bilmirəm. Jurnalistlər üçün evlər verildi və bu evlərdə də korrupsiya ittihamları var idi. Sizin fikrincə o evlərin verilməsi yenidən araşdırılmalıdırmı? Mən bildiyim qədərilə axı, yəni korrupsiya idarəsi, yəni o işləri araşdırıbdır. Yəqin ki, əgər burada bir hansısa bir şübhəli elementlər, şübhəli nəsə üzə çıxarsa, yəqin ki, o barədə də açıqlama olacaq. Amma bu indiki halda mən belə başa düşdüm ki, Vüqar Səfərlinin həbsindən söhbət gedirsə, yalnız başqa xarakterli cinayətlərin açıqlanıb. Yəni və o deyilib ki, harda nə qədər pul yeyib. Sizin özünüz də bir neçə dəfə KİVDF-nin qərarlarına etiraz olaraq etiraz aksiyaları keçirmisiniz, Futbol Plus qəzetinin əməkdaşları. Hər hansı bir reaksiyalar olurdu mu və yaxud müstəqil qəzetlərə hansı təzyiqlər var idi? Bilirsiniz, biz təbii aksiyalara keçirmişik, çünki bizi qeyri-qanuni şəkildə heç bir əsas göstərmədən elə həmin Vüqar Səfərli və Əli Həsənov, yəni qılıncının dalı qabağı keçən Əli Həsənov və Vüqar Səfərli siyahadan çıxardılar. Yəni yalandan dedilər ki, prezidentin iradəsidir, prezident administrasiyasının iradəsidir bu. Amma mən təbii ki, inanmıram. Bu sırf onların fərd olaraq verdiyi qərarlar idi, verdiyi qərar idi. Biz etiraz elədik, lakin bu etirazların açığı, yəni bir yəni ciddi reaksiya, yəni hökumətdən, administrasiyadan bir ciddi reaksiya görmədi. Hər yanı bu günü bu gündə dəfələrlə prezidentə müraciət eləyirik, elə indiki dəfənin yeni rəhbərinə də müraciət elədik. Hələ bu günə qədər mənə suala cavab tapa bilməmişəm ki, niyə ölkədəki qəzetlər arasında belə ayrı seçkilik qoyuldu? Sizin fikrinizə niyə qoyuldu? Yenə də deyirəm, bu istisnasız Əli Həsənoğlu Vüqar Səfərlinin şəxsi qərarı idi. Yəni heç nə ilə əsaslandırılmayan, sadəcə cənab prezidentin adından istifadə edərək verdikləri öz maraqlarına xidmət edən, o mənada öz maraqlarına xidmət edən ki, Vüqar Səfərlinin Futbol Sosial Qol qəzeti vardı və bu gündə o həbs haqqında qərarda, yəni adı çəkilib, o pulu yönəldirdi həmin Futbol Sosial Qol qəzetinə. Yeri deyim ki, o qəzet də bizim qəzetə alternativ kimi yaradılmışdı vaxtı ilə, yəni bizi, yəni satışımızı məhv etmək, bizi bir növ, yəni sıradan çıxartmaq üçün yaradılan qəzet idi. O yolla bacarmadılar. Sonra bizim də qabağımıza bir kötük kimi tullayırdı ki, mən də öz qəzetimi ləğv elədim, Futbol Sosial qəzetinə maliyyə yardımını dayandırdım. Halbuki həmin qəzetə bizdən də çox maliyyə ayrılırdı və həmin qəzetə maliyyə dayandırılan kimi qəzet özü də fəaliyyətini dayandırdı. Amma nə fərqi var ki, Vüqar Səfərli həmin Futbol Sosial qola ayırdığı maliyyəni təzədən öz qəzetinə, mövqe qəzetinə ayırdı və əslində iki qat yüksək pul almağa başladı. Yəni bizi sıradan çıxarmaq üçün aparılan oyun idi.